Qız hansı yufka ilə çölə çıxa bilər? Bununla çölə çıxa bilməz. Bununla heç adam içinə çıxmaq olar. Bu nə yufkadır? 8. Bu gün yoxsun. 9 9-a hadisə zatsanmısan. Bu nə geyinirsən, çıxırsan? Bax bununla çıxa bilər. Amma bununla çıxa bilər, amma bunun orada bir iki yerdə çıxacaq da, ona görə yox. Bunu da qoyuruq 7-yə. Çox belə yapışqandır. O onu olmaz. Yeni bir şey yoxdur. Hə, bu qəşəngdir. Bax bu qriyyətlidir. Bu çox qəşəngdir. Bu xoşuma gəldi. 4. Ondan çıxa bilərsən, icazə verərəm. Bundan vermərəm. O şıntıl ayaqlarına yaraşır elə. Ona bax sən Allah. Toyuq döşünə oxşuyur ayaqlarına rəngi. Az bu nə də? 6. 6. Lap belə açığını gözləyirəm ki, ona qoyum. Bax burada da çox yenə bədən şeyi bilinir, amma bax belə yufkalardan ötürü çox xoşum gəlir. Qəşəng yufkadır. 5-ə qoyaq. Eybi yox, bir günlük qeyrəti yollayarıq. Otpuska verərik. Bax bunu olar. Bu superdir. Əla. Bunu icazə verirəm. Mənim elə belə tanışlarım da çoxsu bundan geyinir. 3. Birə qoy görək. Hə, bunu qoyacağam birə. Həm cinsdir, yarığı da yaxşıdır, çox yuxarıya kimi deyil, yaxşıdır. Bunu birə qoyuram. Xoşuma gəldi. Allah qəşəng. Bu nədir az? Bu nədir? Halloween-ə mi gedirsən bunu geyinib? Bu nədir bax bu? Bu nə olan şeydir? Ona qoyuram. Halloween paltarına oxşuyur. Ha, nə gözəl, qarayçı. Bax, super. Bunu da geyin, gərək bunu birə qoyardım. Qarayçı kimi nə qəşəngdir. 2. Sıralamamız bu.